dəvət elədik, dəvətdən danışarkən mühüm məsələlər var. Və insanları da yəni öyrənsin. Dəvətdə dayaqlar var. Dəvətdə nə var? Dayaqlar. Dəvət edən, dəvət edilən və bir də vasitə. Demək, dayaqlar hamısı olmalıdır ki, dəvət hasıl olsun. Dəvət edən var, vasitə də var. Dəvət edilən yoxdursa, kimə də dəvət edir? Divara ağacı dəvət edəmirik. Və həmçinin vasitə də olmalıdır. Vasitə də alimlər gətirir ki, halal vasitə olmalıdır. Məqsədə çatdıran olmalıdır. Halal. Yəni, haram dəvətdə haram vasitədən istifadə etmək olmaz. Dəvətdə haram vasitədən istifadə etmək olmaz. Yəni, bəzən insanlar məsələyə öz ağılları ilə yanaşır və görür ki, insanlar gəlmir. Fikirləşir ki, bir dənə musiqidən, zaddan belə maraqlı bir yer açsın. İnsanlar gəlsin, ondan sonra onları dəvət eləsin. Olar mı? Olmaz. Və yaxud da digər hər hansı bir vasitələr özlüyündə haramdırsa, yəni ondan istifadə etmək olmaz. Çünki yəni biz onunla mükəlləf deyilik. Yəni biz nə ilə mükəlləfik? Ən birinci özümüzü qorumaqla, özümüzü. Sonra özümüzü qoruduğumuz halda başqalarını da çağırmaqla. Gələr nə gözəl gəlməzsə, artıq sən öz öhdəndə olanı yerinə yetirmiş olursan. Alimlər misal gətir, deyir ki, haramla dəvət edən vasitə, haram vasitəyə dəvət edən insanın misal nəyə oxşuyur? Elə bir ki, bir insan quyuda yanır, quyuda yanır və düşüb çıxardırsan. Yəni, düşsən, özün də yanacaqsan. Ona görə, sən bir şey sallayaraq çıxartmalısan ki, həm özün qorunasan, həm də onu çıxardasan. Düşsən deyə özünü də yandıracaqsın. Və eyni ilə də haram vasitə istifadə edərək, yəni dəvət etmək də bilmir buna oxşar.